Noyabrın 5-də Mədəniyyət və Turizm Nazirliyi, Milli Elmlər Akademiyası və Azərbaycan Teatr Xadimləri İttifaqının birgə təşkilatçılığı ilə Dövlət Musiqili Teatrında Teatr Sənətinin Multikulturalizm Universal Dəyərlər Sistemində Yeri mövzusunda 3-cü Bakı Beynəlxalq Teatr Konferansı öz işinə başladı. Beynəlxalq Teatr Konferansını açan Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev Azərbaycan teatrının inkişaf yolundan danışdı. Bildirdi ki, 3-cü Bakı Beynəlxalq Teatr Konferansı dünya teatr aləmində, eləcə də Azərbaycanın mədəni həyatında önəmli hadisədir və ictimai tərəfindən maraqla izlənir. Nazir belə tədbirlərin Azərbaycan dövlətinin mədəni inteqrasiya, multikulturalizm kimi dəyərləri yüksək qiymətləndirməsinə əyani sübut olduğunu söylədi. Konfransda dünyanın 45 ölkəsindən teatr nümayəndələrinin iştirak etdiyini deyən nazir bildirdi ki, əsas məqsəd yaradıcı qarşılıqlı anlaşma çərçivəsində çağdaş teatrın problemlərinə yardımcı olmaqdır. Azərbaycan teatr tarixinin zəngin inkişaf yolundan danışan Əbülfəz Qarayev son illər ölkəmizdə yeni teatr təsisatlarının yaradılmasına xüsusi diqqət yetirildiyini diqqətə çatdırdı və bu istiqamətdə ÜNS yaradıcılıq səhnəsinin fəaliyyətini xüsusi vurğuladı. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin teatr sənətinə böyük diqqət göstərdiyini deyən nazir, milli mədəniyyətimizin inkişaf yolunun bilavasitə onun adı ilə bağlı olduğunu bildirdi. Qeyd etdi ki, hazırda Ulu Öndərin müvafiq strategiyası Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdirilir və ölkəmizdə teatrın inkişafına dair müxtəlif sənədlər qəbul olunub. Azərbaycanın millətlər arası multikulturalizm və dinin məsələlər üzrə dövlət müşaviri Kamal Abdullayev bildirdi ki, Azərbaycan öz multikulturalizm təhlükəsliyini yaradır. Bugün Azərbaycanın ən uçqa nöqtəsində belə multikulturalizmə nail olunubsa, bu xalqımızın uzun əsrlərdən gələn mədəni dəyərlərinin qorunub saxlanmasının nəticəsidir. Beynəlxalq Kukla Teatrları Assosiasiyasının baş katibi Jean Trudeau bu konfransın müvafiq sahədə əməkdaşlığa böyük imkan yaratdığını, çağdaş teatrımızda hamımız üçün faydalı olacağını söylədi. Uşaq və Gənclər Teatrları Beynəlxalq Assosiasiyasının prezidenti xanım Yvette Hardy konfransda müzakirə olunacaq məsələlərin dünya teatr prosesinə müsbət təsir göstərəcəyini bildirdi. 3-cü Bakı Beynəlxalq Teatr Konferansı öz işini plenar iclaslarla davam etdirdi. Sevinç İskəndərova, Vidadoğlu, Hümmət Məmmədov, Azərtac.